Hazırda bir çox ölkələrdə olduğu kimi, ölkəmizdə də kənd təsərrüfatında məhsuldarlığı artırmaq məqsədi ilə geni dəyişdirilən məhsullara alternativ olaraq seleksiya üsulu ilə məhsul artırılmasına üstünlük verilir. Genetik seleksiya yolu ilə seçilən bitki və heyvanlarda heç bir gen mühəndisliyi aparılmadığı üçün insan orqanizmi üçün də təhlükəli deyil. Azərbaycanda bu işi Kənd Təsərrüfatı Nazirliyinin nəzdində olan Elmi Tədqiqat İnstitutları həyata keçirir. Ona görə köhnə sortlar sıradan çıxıb. Köhnə sortlar daha orqanikdir, daha dözümlüdür, məhsullarlığı azdır. Və təbii ki, bu sortların üzərində seleksiya işləri aparmaqla müasir növlər əldə etmək olar, yeni toxum sortları əldə etmək olar ki, bizim Elmi Tədqiqat İnstitutlarında bundan bağlı davamlı işlər aparılır. Özəlliklə, Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunda bundan bağlı mütəmadi işlər görülür. Elmi Tədqiqat İnstitutları nəzdindəki bölgə təcrübə stansiyalarında bir-birinə oxşar toxumlar çarpazlaşdırılaraq yeni hibrid sortlar əldə olunur. Daha sonra yüksək reproduksiyalı toxumlar çoxaldılması üçün fermerlərə verilir. Genetik seleksiya zamanı heyvan cinsləri və bitki sortlarında lazımi əlamətin seçilməsi uzun müddət vaxt tələb edir. Hətta bəzi hallarda bu 10-15 ilə qədər yüksələ bilir. Elə buna görə də bəzi ölkələrdə yarana biləcək ərzaq problemlərinin tez bir zamanda qarşısını almaq məqsədi ilə geni dəyişdirilən məhsullarının istifadəsinə üstünlük verilir. Amerika Birləşmiş Ştatlarında geni dəyişən qidaların satışına 2015-ci ildən rəsmən icazə verilsə də, bir çox ölkələr bu qidaların sağlamlıq üçün zərərli ola biləcəyindən ehtiyat edərək istifadəsini məhdudlaşdırır.